Azərbaycan xalqına, Qarabağ Azərbaycan. Həftənin əsas hadisələrinə xəbərin statusunda işıq tutmağa çalışacaq. Hər vaxtınız xeyir. Bu həftə Prezident İlham Əliyev Qazaxıstan Prezidenti Kasım Comart Tokayevin dəvəti ilə Mərkəzi Asiya və Azərbaycan dövlət başçılarının görüşündə iştirak etmək üçün Qazaxıstanda səfərdə idi. Səfər gələcək perspektivlər baxımından olduqca önəmli idi. Elə ölkə başçısının çıxışında toxunduğu məsələlər Azərbaycan və Mərkəzi Asiya ölkələri arasında istər iqtisadi, istərsə də siyasi baxımından sıx münasibətlərin olduğunu göstərirdi. Ölkə başçısı bildirdi ki, Azərbaycan və Mərkəzi Asiya ölkələri artan strateji əhəmiyyətə malik olan vahid tarixi mədəni coğrafi regiondur. Xalqlarımızı çox əsrlik tarix, mədəniyyət, din və ortaq dəyərlər birləşdirir. Dövlət başçısı Azərbaycanın bu görüşlərə dəvət olunmasını ölkələrimiz arasında mövcud dostluq, qardaşlıq münasibətlərindən və inkişaf etməkdə olan əməkdaşlıqdan xəbər verdiyini dedi. Prezident Qarabağda həyata keçirilən quruculuq işlərində Mərkəzi Asiya ölkələrinin rolundan da danışdı. Bildirdi ki, Ermənistan tərəfindən təxminən 30 illik işğal dövründə bu ərazilərdə 9 şəhər və yüzlərlə yaşayış məntəqəsi məhv edilib. İşğaldan azad olunmuş ərazilərdə hazırda geniş miqyaslı bərpa işləri aparılır və keçmiş məcburi köçkünlərin öz doğma yurdlarına qayıdışı davam edir. Ermənistanın işğalından azad edilmiş Qarabağın bərpasına dəstək qardaşlıq münasibətlərimizin təzahürlərindən biridir. Ötən il Füzuli şəhərində Özbəkistanın hədiyyəsi olan Mirzə Uluqbəy adına orta məktəbin, bu il isə Qazaxıstanın hədiyyəsi olan Qurmanqızı adına uşaq yaradıcılıq mərkəzinin açılışı olub. Həmçinin bu il Ağdam rayonunda Qırğızıstanın hədiyyəsi olan orta məktəb binasının təməl qoyma mərasimi keçirilib. Bu qardaşlıq dəstəyinə görə Özbəkistan, Qazaxıstan və Qırğızıstan prezidentlərinə təşəkkürümü bildirirəm. Выражаю благодарность президентам Узбекистана, Казахстана и Кыргызстана за эту братскую поддержку. Azərbaycan bərpa olunan enerji sahəsində Mərkəzi Asiya ölkələri ilə sıx əməkdaşlığı da maraqlıdır. Dövlət başçısının sözlərinə görə, bu ilin may ayında imzalanmış Azərbaycan, Qazaxıstan və Özbəkistanın enerji sistemlərinin birləşdirilməsi üzrə əməkdaşlıq memorandumu yaşıl enerji sahəsində əməkdaşlığımızda ilk addımdır. Одним из важных направлений нашего взаимодействия также является Qarşılıqlı fəaliyyətimizin mühüm istiqamətlərindən biri də nəqliyyat tranzit sahəsində əməkdaşlıqdır. Bakı-Tbilisi-Qars dəmir yolunun yük daşıma qabiliyyətinin 1 milyon tondan 5 milyon tona qədər artırılması, Ələt Beynəlxalq Ticarət Limanının illik ötürücülük qabiliyyətinin 15 milyon tondan 25 milyon tona qədər artırılması istiqamətində görülmüş işlər, Xəzər dənizində Azərbaycanın ticarət donanması üçün yeni gəmilərin sifariş edilməsi, eləcə də Mərkəzi Asiya ölkələrində infrastruktur layihələrinin həyata keçirilməsi orta dəhlizin praktiki cəhətdən önəmini daha da artırır. Qazaxıstan, Qırğızıstan və Özbəkistanla fəal şəkildə investisiya layihələri həyata keçirilir. Artıq Azərbaycan, Qazaxıstan, Qırğızıstan və Azərbaycan-Özbəkistan birgə investisiya fondlarının yaradıldığını deyən Prezident İlham Əliyev, həyata keçirilən rəqəmsal İpək yolu layihəsi rəqəmsal infrastrukturunun inkişafına və rəqəmsal təhlükəsizliyə töhfə verəcəyini bildirib. Azərbaycan və strany Centralnay Aziya uspeşno sotrudnichayut v ramkakh mezhnarodnykh organizatsiy. Azərbaycan və Mərkəzi Asiya ölkələri beynəlxalq təşkilatlar çərçivəsində uğurla əməkdaşlıq edirlər. Bu xüsusda BMT-nin Mərkəzi Asiya ölkələrinin iqtisadiyyatları üçün xüsusi proqramı SPECA-nı qeyd etmək istərdim. Ötən ilin noyabr ayında Bakıda keçirilmiş SPECA-nın 25 illiyinə həsr olunmuş zirvə görüşünün nəticələri əməkdaşlığımızın praktiki inkişafı baxımından əhəmiyyət kəsb edir. SPECA-nın Bakıda keçirilən sammitində iştirak etdiklərinə görə Qazaxıstan, Qırğızıstan, Tacikistan və Özbəkistan prezidentlərinə bir daha təşəkkür edirəm. За участие в работе саммита СПЕКа в Баку. Dövlət başçısı Azərbaycanın COP29-a sədrliyi çərçivəsində regionumuzda iqlim dəyişmələri ilə bağlı problemlərin həlli üçün Mərkəzi Asiya ölkələri ilə birgə təşəbbüsləri dəstəkləməyə hazır olduğunu, Mərkəzi Asiya ölkələrinin prezidentlərinə rəsmi dəvət məktublarının göndərildiyini, noyabrda Bakıda yenidən görüşmələrinə şad olacağını deyib.
artıq yeni bir əməkdaşlıq platforması formalaşmaqdadır. Belə ki, bu platforma Mərkəzi Asiya ölkələri plus Azərbaycan Respublikası formatındadır. Çünki region ölkələri ilə Azərbaycan arasında əməkdaşlığın dinamikliyi siyasi münasibətlərdə inkişaf bunu deməyə əsas verir. Azərbaycan Respublikasının Qazaxıstana səfəri Mərkəzi Asiya ölkələrinin dövlət başçıları ilə yenə Azərbaycan Respublikasının rəhbəri arasındakı görüş formatında hesab edirəm ki, bundan sonraki mərhələdə Azərbaycanla ümumilikdə Mərkəzi Asiya ölkələri arasında həm siyasi münasibətlərdə, həm də iqtisadi əməkdaşlıqda öz təsirini göstərəcəkdir. Mərkəzi Asiya Respublikaları ilə, xüsusilə də Qazaxıstanla Azərbaycan arasında əməkdaşlıq ən müxtəlif istiqamətlər üzrə özünün yeni keyfiyyət mərhələsinə qədəm qoyubdur. Azərbaycanla Qazaxıstan arasında energetika, nəqliyyat, logistika sahələrindən tutmuş, təhlükəsizlik, müdafiə sahələrində əhatə etməklə ən müxtəlif vektorları əhatə etməkdədir. Burada təhlükəsizlik amilləri çox önəmli danışıqlar mövzusudur. Mərkəzi Asiya üçün spesifik təhdidlər, çağırışlar olmaqla yanaşı bu təhdidlər Azərbaycan üçün də keçərlidir və bizim üçün önəmli olan məsələ həm də nəqliyyat axınlarında önəmli tranzit imkanlarını genişləndirmək, enerji layihələrini daha da irəli aparmaq, alternativ və bərpa olunan enerji, yaşıl enerji sahəsində ortaq fikirlərin daha da dərinləşdirilməsidir. Digər tərəfdən, Cənab Prezident həm də COP29 ilə bağlı dost dövlətlərə dəvətlər göndərmişdir və bu dəvətlər də müsbət qarşılanmışdır. Ümid edirəm ki, məsələ noyabrda keçiriləcək COP29 tədbirində Mərkəzi Asiya ölkələrinin liderləri də iştirak edəcək. Astanada keçirilən tədbir bir daha göstərdi ki, Azərbaycan nəinki Cənubi Qafqazda, həm də digər coğrafiyalarda əsas söz sahiblərindən biridir. Mühüm nəqliyyat dəhlizlərinin üzərində yerləşməsi baxımından da digər regionlar üçün olduqca maraqlıdır. Burada Türk dövlətləri amilini də unutmaq olmaz. Nəzərə almaq lazımdır ki, Mərkəzi Asiya ölkələri tərkibində bəzi ölkələr kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvüdür. Türk Dövlətləri Təşkilatının üzvüdür və onların özü üçün də hazırda yeni iqtisadi prioritetlər mövcuddur. Bu, şərq-qərb-şimal-cənub nəqliyyat bağlantılarıdır və Azərbaycanın bir sıra dost dövlətlərlə hazırda da çox sıx əməkdaşlığı davam etməkdədir. Məsələn, Qazaxıstan neftinin Bakı-Tbilisi-Ceyhan boru kəməri vasitəsilə qərbə ixracı. Digər tərəfdən, biz hələ indiki dövr ərzində məhz orta dəhliz vasitəsilə yük aşırmanın həcbinə baxanda və ötən il rəqəmləri ilə müqayisə edəndə deyə bilərik ki, 11% artım vardır. Bu, çox önəmli bir göstəricidir və ümid edirəm ki, ilin sonuna qədər bir qədər də genişlənəcəkdir. Bakı-Tbilisi-Qars dəmir yolu xəttinin modernləşməsi həyata keçirilmişdir. Bu da, məsələ, orta dəhliz layihəsinin əsas tərkib elementidir, çox önəmli segmenti təşkil edir və yük aşırmanı bir qədər də artırmaq imkanı vardır. 5 milyon ton il ərzində belə bir imkanlar bizim üçün yaranmışdır və bu imkanları dəyərləndirmək və çox önəmli olan bu görüş əsnasında təhlükəsizlik risklərini öyrənmək bizim üçün xüsusi əhəmiyyət kəsb edir. Azərbaycan yerləşdiyi regionda elə ölkə prezidentinin strateji baxışlarına uyğun olaraq yeni təhlükəsizlik mühiti formalaşdırmağı bacardı. Yeni geosiyasi reallıqlar formalaşdırdı və Mərkəzi Asiya ölkələrində də təhlükəsizlik mühitinin yenilənməsi sözsüz ki, onlarla yaxından əməkdaşlıq edən Azərbaycanın da maraqlarına cavab verir. Və ayrıca olaraq qeyd etmək lazımdır ki, Mərkəzi Asiya regionunda da münaqişə potensialı tarixən yüksək olubdur. Azərbaycanla əməkdaşlıq kontekstində Mərkəzi Asiya ölkələri arasında olduqca uğurlu, səmərəli bir dialoq mühiti formalaşıbdır. Hesab edirəm ki, Azərbaycan Mərkəzi Asiya regionunda da təhlükəsizlik mühitinin yenilənməsində, region ölkələri arasında konstruktiv dialoq formatının formalaşmasında çox təsirli olacaqdır. Yəni, Azərbaycan artıq bu istiqamətdə təcrübəyə sahibdir. Azərbaycanla əməkdaşlıq kontekstində həm də regional təhlükəsizlik məsələləri uğurla həllini tapa bilər.
Qafqazda isə kartlar dağıdılıb bölünməyə başlayır. Ötən 10 illiklərdə heç bir siyasi analitikin proqnozlaşdıra bilmədiyi siyasi proseslər cərəyan edir. Proseslərin mərkəzində isə Ermənistan var. Tarixən Rusiyanın Qafqazda əsas tərəfdaşı olan bu ölkəyə kimin ağlına gələrdi ki, Birləşmiş Ştatlar silahları gəlsin? Özü də uzun illər Rusiya hərbçilərinin yerləşdiyi, bir neçə ay bundan öncə tərk etdiyi Zvornotsava limanına. İndi isə məsələnin detallarına gələk. Bu həftə Birləşmiş Ştatlar Silahlı Qüvvələrinə məxsus Boeing C-17 hərbi yük təyyarəsi hərbi yüklərlə birlikdə 50 nəfərdən ibarət şəxsi heyətlə Zvornotsava havalimanına gətirilib. Aprelin 5-də Brüsseldə imzalanmış sənədin hərbi əməkdaşlığı nəzərdə tutan məxfi hissəsinə uyğun olaraq Ermənistan Silahlı Qüvvələrinə Birləşmiş Ştatlar istehsalı olan yeni nəsil silahlar, snayper tüfəngləri, gecə görmə cihazları, xüsusi rabitə vasitələri, zirehli texnika, həmçinin Ermənistan xüsusi təyinatlı üçün Birləşmiş Ştatlar ordusunda istifadə edilən mini hücum pilotsuz uçuş aparatları, kiçik ölçülü minalar və digər döyüş sursatları gətirilib. Bundan əvvəl isə Birləşmiş Ştatlar Ermənistan xüsusi təyinatları üçün bu sursatlardan istifadə üzrə təlimlər də keçirib. Silahların əsas xüsusiyyətləri, mənzilləri, vurma potensialları haqqında çox danışıldı. Burada əsas məsələ müharibədən məğlub çıxan ölkənin silahlandırılması, regionda güc nisbətlərinin balans yaradılmasıdır, yoxsa Birləşmiş Ştatlar artıq Qafqazdakı maraqlarını Ermənistan vasitəsilə həyata keçirir. 5 aprel tarixində Brüssel görüşünün mahiyyəti dünya ictimaiyyətinə fərqli tərzdə izah olunurdu. Bu da Azərbaycanın sərt reaksiyasından sonra baş verdi. Amma bugün Amerika Birləşmiş Ştatlarının Ermənistanı sistemli şəkildə silahlandırması, Ermənistanı Azərbaycana qarşı revanşa hazırlaması aydın nümayiş etdirir ki, 5 aprel görüşündə həm Qərb Ermənistan qarşısında, həm də Ermənistan Qərb qarşısında öhdəliklər götürübdür. Ermənistanın öhdəliyi ondan ibarətdir ki, Rusiya ilə bütün münasibətlər sistemindən tamamilə uzaqlaşsın, ABŞ-ın isə Ermənistan qarşısında Avropa İttifaqı ilə birgə öhdəliyi ondan ibarətdir ki, Ermənistana hər tərəfli hərbi dəstək verilsin. Yəni, Fransa, Amerika Birləşmiş Ştatları, Hindistan davamlı olaraq Ermənistanı silahlandırmaqdadırlar. Başlıca məqsəd ondan ibarətdir ki, Ermənistan üzərindən Cənubi Qafqaz regionunda özlərinin olduqca təhlükəli geosiyasi maraqlarını təmin etsinlər. Ermənistan artıq bu istiqamətdə özünün alət rolunu təsdiq edibdir. Əlbəttə, bu niyə görə edilir? Laçın, Kəlbəcər, Qubadlı, Zəngilan kimi relyef ərazilərdə diversiya fəaliyyətləri icra etmək üçün. Əlbəttə, digər bir ssenari də var, bunu da biz nəzərdən qaçırmamalıyıq. Bu da İrana qarşı olan əməliyyatın Qərb tərəfindən Ermənistan üzərindən icrasıdır. Gürcüstan ilə bağlı Qərbin siyasi planları iflasa uğradı. Hazırda Ermənistan Qərbin əsas satellit dövlətidir və buna çox böyük can atır və İran sərhədlərində olduğu üçün məsələ Zəngəzur bölgəsinə bu silah-sursatlar gətirilib. Hər hansısa ola bilsin ki, İranın Ermənistana yönəlik regionda vəziyyəti gərginləşdirmək nöqteyi nəzərdən ABŞ-ın planı ola bilər. Lakin biz bunu özümüz üçün təhdid hesab edirik. Ermənistan 30 il ərzində işğalçı bir dövlət olub, Azərbaycan ərazilərini işğal edib, etnik təmizləmə siyasəti həyata keçirib, bölgədə vandalizm və barbarlıq icra etmişdir və hələ də Ermənistanla Azərbaycan arasında sülh müqaviləsi yoxdur. Önəmli müzakirələr keçirilir, tərəflər bir sıra məsələlərdə razılaşdırırlar mövqelərini. Belə olan halda ABŞ-ın bu Ermənistana silah yardımı bölgədəki sülhü, təhlükəsizliyi və nizamı pozmaq üçün bir addım kimi qiymətləndirilə bilər. Son bir ilə nəzər salsaq, silah mənbəyinin təkcə Birləşmiş Ştatlar olmadığını görərik. Ermənistana silah gətirən ölkələr arasında Fransa, Hindistan ön plandadır. Silahların bu ölkələr, daha doğrusu bu güclər tərəfindən başqa məqsədlər üçün istifadə edilməsi ehtimalı varmı? Siyasi şərhçilərə işləyik. Burada iki versiya vardır. Birincisi bundan ibarətdir ki, Azərbaycanla güc balansını bərpa etmək üçün Hindistan, Fransa, Amerika Birləşmiş Ştatları istehsalı olan silahlar Ermənistana verilir və hər hansısa regional eskalasiya və gərginlik olarsa, Ermənistanın Azərbaycana tab gətirmək üçün bu müasir silahlar inteqrə edilir. Çünki Ermənistanda əsas etibarilə Rusiya istehsalı olan silahlardır və onlar öz döyüş qabiliyyətini müharibədə və lokal xarakterli antiterror tədbirləri və ümumilikdə regional müharibə çərçivəsində göstərdi. Digər bir amil də vardır ki,
güc balansını bərpa etməklə həm də tərəfləri sülhə gətirməyə çalışırlar. Və Ermənistan belə bir fikri, belə bir narrativi öz tərəfdarlarına, havadarlarına aşılayıb ki, Azərbaycanla güc balansını bərpa edərək sülh əldə etmək olar. Bu yanlışdır. Çünki Azərbaycanın tələbləri kifayət qədər açıq, şəffaf və beynəlxalq hüquqa söykənəndir. Ermənistan konstitusiyasının dəyişdirilməsi, ATƏT-in Minsk qrupunun buraxılması, Azərbaycana qarşı hər hansısa ərazi ideyalarının olmaması və sülh ilə bağlı açıq və qətiyyətli mövqe. Ona görə də bu silah yardımı Ermənistana daha çox regional gərginliyi artırmaq, revanşizmi gücləndirmək və yeni müharibə axtarışında olmaq fikrini daha da genişləndirir. Başlıca məqsəd ondan ibarətdir ki, Azərbaycanın iradəsi ilə, gücü ilə formalaşdırılmış siyasi reallıqlar dəyişdirilsin. Amerika Birləşmiş Ştatları Cənubi Qafqaz regionunda münaqişə amilinin aradan qalxmasını qəbul etmək istəmir. Ona görə ki, münaqişə ona imkan verirdi ki, Cənubi Qafqaz regionunda özünün hərbi və siyasi mövcudluğunu təmin etsin. Başlıca məqsəd Cənubi Qafqaz regionunda yenidən münaqişə elementlərini yaratmaqdan ibarətdir. Sözsüz ki, bunu etmək üçün də Ermənistanla Azərbaycan arasında güc balansına nail olmaq tələb olunur. Amma Amerika Birləşmiş Ştatları bunu bacaracaqmı ya yox, onu gələcək göstərəcək. Amma hesab edirəm ki, bütün cəhətlərə baxmayaraq Ermənistan heç bir halda Azərbaycanın qarşısına çıxacaq gücə sahib olmayacaq. Proseslər yaxın şərqdə daha istidir deyə bilərik. Xüsusən də Həmas lideri Haniyənin İranda öldürülməsindən sonra İran rəsmilərinin qisas vədləri hələ ki gerçəkləşməyib. Analitiklər burada Birləşmiş Ştatların rolunu görürlər. Deyirlər, mümkün qisas əməliyyatında ən az maraqlı olan tərəf Birləşmiş Ştatlardır. Bir növ kəşfiyyat orqanları tərəfindən İranı atacağı sərt addımlardan yayındırmağa çalışırlar. Belə bir iddianı Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan da səsləndirdi. Bildirdi ki, Birləşmiş Ştatlar rəsmiləri bir sıra ölkələrlə görüşlər təşkil edərək İsrailə qarşı sərt tədbirlər göstərməkdən çəkindirməyə çalışırlar. Ümumiyyətlə, Amerika Birləşmiş Ştatları yaxın şərqdə münaqişə vəziyyətinin qalmasında maraqlıdır. Çünki münaqişə amili Amerika Birləşmiş Ştatlarının münaqişənin baş verdiyi regiona müdaxilə imkanlarını genişləndirir. Sadəcə olaraq Amerika Birləşmiş Ştatlarında qarşıda elektoral proses, yəni prezident seçkiləri gözlənildiyinə görə indiki mərhələdə münaqişənin eskalasiyasında maraqlı deyil. Amerika Birləşmiş Ştatları bütün hallarda İsraili müdafiə edəcək, hesab edirəm ki, elə Ermənistana gətirilən silahların bir təyinatı da bundan ibarət ola bilər. İran isə özünün siyasi simasını qorumaq üçün elə səsləndirdiyi mövqəyə uyğun olaraq addım atacaqdır. Əks halda hesab edirəm ki, bu İranın imicini ciddi şəkildə korlaya bilər. Hər hansı bir formada İran İsrailə cavab reaksiyası nümayiş etdirəcək. Amerika Birləşmiş Ştatları çox çalışır ki, İran və Hizbullah qruplaşması İsrailə cavab tədbirləri həyata keçirməsin. Və yaxud cavab tədbirləri olacaqsa, İsrailin buna cavabı kifayət qədər yumşaq olsun. Yəni, diplomatik sahədə aparılan danışıqlar, təkidlər, təzyiqlər bununla bağlıdır. Əsas məqsəd, əgər Haniyanın ölümündən sonra İranın cavab tədbirləri İsrailə münasibətdə həyata keçirilmədisə, bunu ümumiyyətlə icra etməmək və İranla danışıqları həyata keçirmək, ola bilsin İran hansı güzəştlər vermək, nüvə proqramı rakursunda və yaxud İranın əvvəlki dövrdə də olduğu kimi cavab tədbirləri olacaqsa, bunu daha əvvəldən məlumatlandırmaq, bu ilə bağlı hər hansısa çağırışlar etmək və onun qarşısını alaraq İranın da həm beynəlxalq nüfuzunun qorunması, həm də daxili auditoriyaya yönəlik istənilən fikirlərin daha da gücləndirilməsi məqsəddir. İranın yeni prezidenti Məsud Pezeşkanın seçki öncəsi əsas vədlərindən biri qərblə münasibətlərin yumşalması yönündə atacağı addımlar idi. Maraqlıdır, İran Birləşmiş Ştatlar münasibətləri bu gərginliyi fonunda yumşala bilərmi? Pezeşkanın bu xarici və daxili siyasətdə mövqeyi əlbəttə ki, çox rahatlıqla icra olunmayacaq. Bəzi dövlətlər, xüsusilə güc mərkəzləri İranı hazırda elə yaxın şərq bölgəsində mövcud durumda saxlamağa çalışırlar. İranın özünün də klerikal, teokratik sistemi məhz hazır ki,
status quo-ya yönəlmişdir. Əlbəttə, daha yaxşı ola bilər, daha yaxşı münasibətlər sistemini can ata bilərlər və bunu bəyan edə bilərlər, lakin bunu nə qədər icra etmək mümkün olacaq, bunu zaman göstərəcəkdir. Və İranın, məsələ, Amerika Birləşmiş Ştatlarına münasibətdə mövqeyinin yumşalması avtomatik olaraq qarşı tərəfində yumşalmalara getəcəyini proqnozlaşdıra bilər. Bu da maraqlıdır ki, Amerika Birləşmiş Ştatlarında hansı hakimiyyətin olmasından asılıdır. Hazırki demokratlar daha çox biz gördük ki, fəaliyyəti dövründə müharibəyə meyilli addımlar, Rusiya-Ukrayna müharibəsi, İsrail və onun ətrafında olan digər cəbhənin formalaşmasına gətirib çıxardı və bu cəbhələri bir qədər də genişləndirmək riskləri vardır. Məsələn, Çin, Tayvan, Balkanlar, Cənubi Qafqaz və digər belə bir axtarışlar vardır. Respublikaçılar gələrsə, əlbəttə ki, Pezeşkanın iddiaları və niyyətləri reallaşa bilər. Bu təkcə İranın mövqeyindən asılı olmayacaq. Xatırlatmaq yerinə düşərdi ki, Həsən Ruhani hakimiyyətə gəldikdən sonra Qərblə İran arasında nüvə anlaşması imzalandı. Amma Amerika Birləşmiş Ştatlarında Tramp hakimiyyətə gəldikdən sonra bir tərəfli qaydada bu anlaşmadan çıxdı. Yəni burada həll edici amil həm də Qərbin mövqeyinin necə olacağından ibarətdir. Bəli, Pezeşkan bütövlükdə dünya ölkələri ilə Qərblə münasibətlərin konstruktiv məcraya yönləndirilməsində maraqlı olduğunu göstərdi. Amma bu istiqamətdə mövcud reallıqlar buna imkan verəcək mi? Hesab edirəm ki, onu zaman göstərəcək. Amma hesab edirəm ki, ümumilikdə İranla Qərb arasında ziddiyyətlər bundan sonra da qalmaqda davam edəcək. O ki qaldı, Həmasın siyasi qanadının yeni rəhbərinə analitiklərin proqnozları özünü doğrultmadı. Siyasi qanadın əsas simalarından olan Halid Meşelin yeni lider olacağı gözlənsə də, Həmas üzvləri tərs köşə edərək hərbi qanadın lideri Yahya Sinvarı özlərinə lider seçdilər. Bəs kimdir bu Yahya Sinvar? Hər kəs onu Həmasın İsrailə hücumunun memarı olaraq tanıyır. O hücum ki, İsrailin Qəzzaya hücumuna və hələ də davam edən əməliyyatlara səbəb oldu. 1988-ci ildə İsrail tərəfindən həbs olunan Sinvar 2011-ci ilə qədər, yəni 23 il İsrail həbsxanasında qalıb. Bu müddət ərzində yerli dili öyrənərək İsrail haqqında kifayət qədər məlumat əldə edib. 2011-ci ildə əsir mübadiləsi ilə azad olunub. Qəzza xalqı tərəfindən lider qəbul olunan Sinvar həm də xarakteri ilə Xan Yunis qəssabı ləqəbi ilə tanınır. İndi isə Həmasın siyasi lideri olaraq qəbul olunur. Həmasın siyasi bürosunun yeni lideri özünün də bəyan etdiyinə görə İsraillə təmasların davam etdirilməsində maraqlıdır. Və nəzərə almaq lazımdır ki, elə İsmail Haniyənin qətlə yetirilməsinə qədər də İsraillə Həmas arasında müəyyən bir dialoq formalaşmışdı. Əsirlərin dəyişdirilməsi məsələsi müzakirə olunurdu. Qətl hadisəsindən sonra bu proses dayanmış oldu. Yeni lider isə təmasların davam etdirilməsində maraqlı olduğunu göstərməkdədir və eyni zamanda da hərbi cinahın rəhbərlərinə də prosesə qarışmamağı tövsiyə edir. Digər versiyalara görə isə yeni liderdə olduqca radikal mövqe ilə seçilən liderdir. Ola bilsin ki, sırf deklarativ xarakterli, hazırki reallıqlara uyğun İsraillə dialoqun qurulmasında maraq nümayiş etdirə bilər, amma bütövlükdə hərbi cinahla eyni mövqedən çıxış edə bilər. Hərbi cinahın mövqeyi də ondan ibarətdir ki, İsrailə qarşı mübarizəni davam etdirmək lazımdır və qisası həyata keçirmək lazımdır. Həmasın siyasi bürosunun rəhbəri ondan öncəki rəhbərin fəaliyyətini davam etdirmək məqsədi yoxdur. Çünki ilk açıqlamalar bunu deməyə əsas verir. Həm girovların əsirlərə mübadiləsi, həm ayrı bir münasibətlərin formalaşması, danışıqlarla bağlı masa arxasına gəlmək fikirləri hiss olunmaqdadır. Bu da onu deməyə əsas verir ki, Həmas tərəfi də müharibəni istəmir. Amma İsrailin və başnazir Benyamin Netanyahu'nun mövqeylərini də qəbul etmək istəmir. Çünki bölgə üzərində İsrail tam dominant bir qüvvəyə çevrilmək məqsədlərini irəli sürmüşdür və ən son Həmas əsgərinin öldürülməsi əsas qayədir. Ona görə də hazırda Yahya Sinvar çalışır ki, müəyyən yumşaq metodlarla İsraillə dil tapa bilsin və yaxud buna nail olsun. Xüsusilə Tel-Əvivin buna münasibəti maraq doğurur ki, Yahya Sinvarla danışıqlara gedəcəkmi?
Yoxsa ondan əvvəlki siyasi büro rəhbəri İsmail Xaniyəni necə öldürübsə, necə qətlə yetirilibsə, eyni aqibəti də Yahya Sinvar üçün cızacaqlarsa, məhz bunun üzərində adımlar atılacaq. Bu həftəlik bu qədər. Gəlin həftə yenidən görüşənə qədər. Hələlik. Eşq olsun Azərbaycan xalqına, Qarabağ, Azərbaycan.